sözsüz ki, mülki aviasiya tarixinin ən dəhşətli faciələri sırasında Donbas səmasında vurulan Boeing 777 təyyarəsi ilə bağlı olay hələ uzun illər müzakirə olunmağa davam edəcək. Faciənin üstündən 7 ildən çox vaxt keçməsinə baxmayaraq, qanlı terror aktını törədənlər hələ də mühakimə olunmayıblar. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Mən Xəyal Əzizov hər birinizi salamlayıram. Bugün sizə Ukrayna səmasında vurulmuş Boeing 777 sərnişin təyyarəsi barədə araşdırma təqdim edəcək. Araşdırmada Rusiyanın Novaya Qazeta nəşrinin materiallarından, eyni zamanda Qərb mətbuatında getmiş bir sıra məlumatlardan istifadə olunacaq. Təyyarə 17 iyul 2014-cü ildə vurulub. Malayziya hava yollarına məxsus olan Boeing 777 təyyarəsi Amsterdamdan Kuala Lumpur'a doğru hərəkət edilmiş. Təyyarədə 298 nəfər olub, onlardan 80 nəfər uşaq idi. Amsterdamdan havaya qalxan təyyarə normal formada öz uçuşuna davam etməkdə idi. Faciənin baş verməsinə bir neçə dəqiqə qalmış hava gəmisi Ukrayna səmasında hərəkət edirdi. Təyyarə Ukraynanın Dnepr şəhərindəki aviadispetçerlərin nəzarəti altında hərəkət edir. Ukrayna hava məkanından çıxdıqdan sonra isə təyyarəyə Rusiya Federasiyasının Rostov şəhərindəki aviadispetçerləri nəzarət etməli idilər. Təyyarənin 2 dəqiqə sonra Rusiyanın hava məkanına daxil olması gözlənilən anda təyyarə birdən-birə radarlardan itir. Təyyarəyə Buk raket kompleksindən hücum həyata keçirilir. Raket hədəfə dəydikdən sonra hava gəmisi sürətlə yerə doğru düşməyə başlayır. Şahidlərin sözlərinə görə təyyarə elə göydəcə bir neçə hissəyə parçalanır. İnsanların cəsədləri, cəsədlərin hissələri göydən yerə yağış kimi yağmaqda idi. Faciədən dərhal sonra rəsmi Kiyev və Rusiyanın dəstək verdiyi separatçılar bir-birini ittiham eləməyə başladılar. Onlar baş vermiş hadisədən ümumiyyətlə xəbərsiz olduğunu bildirirlər. Burada mən bir haşiyə çıxmaq istərdim. Separatçılar kim idi? Bu şəxslər Ukraynanın şərq hissəsində Ukraynadan ayrılmağı istəyən Rus, əsasən Ruslardır, hansı ki Rusiyanın sərhəddə olan ərazilərdə yaşayan insanlardır. Ukrayna Avropa İttifaqı ilə assosiativ saziş imzalayanda NATO-ya üzv olmaq məsələsi gündəmə gəldikdən sonra Rusiya Ukraynanın şərqində bu əməliyyatlarını Putinin rəhbərliyi ilə Putin göstərişlə birbaşa həyata keçirməyə başladı. Onlar Kırımı ilhaq elədilər, Kırımı işğal edib birbaşa Rusiyanın ərazisinə qatdılar. Donetsk, Luhansk ərazilərini isə güya ki orada yaşayan Ruslar bildirdilər ki, onların hüququ pozulur, onların təhsil hüququ, Rus dili bu kimi problemləri var və onlar Ukraynadan ayrılmaq istədilər və beləcə həmin ərazidə silahlı qruplar yarandı və həmin ərazi, həmin torpaqlar Ukraynanın nəzarətindən çıxdı və hadisə də orada baş verir. Yəni bir balaca bir oxşatma kimi, yəni deyim, sanki bu təyyarə Xankəndində vurulub. Faciədən dərhal sonra baş vermiş hadisənin səbəblərini araşdırmaq üçün müstəqil ekspertlərdən ibarət qrup yaradıldı. Bu qrupa Hollandiya, Belçika, Ukrayna, Malayziya və Avstraliyadan olan mütəxəssislər qatıldı, müstəqil mütəxəssislər. Onların ilkin, yəni hadisənin ilk saatlarında, ilk günlərindəcə müəyyən etdiyi məsələ o oldu ki, təyyarə Rusiyadan, Rusiya ərazisindən, Ukraynanın ərazisinə gətirilmiş VUK raket kompleksindən vurdu. Yəni, ilk öncə yəni bu müəyyən olundu. Sözsüz ki, baş vermiş hadisə ilə bağlı cinayət işi başlandı və toplanmış materiallar Haqa məhkəməsinə təqdim olunub. Haqa məhkəməsində baş vermiş faciə ilə bağlı maraqlı detallar üzə çıxıb. Araşdırmalar nəticəsində müəyyən olunub ki, təyyarəyə hücum edən VUK raket kompleksi Rusiyanın Kursk şəhərində yerləşən 53 nömrəli hərbi hissəyə aid olubdur. Raket kompleksi Rusiya ərazisindən separatçıların nəzarət elədiyi əraziyə gətirilib və oradan təyyarəyə hücum olub. Hazırda Haqa məhkəməsində separatçılar və onların Rusiyadakı kuratorları ilə
audio danışığı əsas sübut kimi istifadə olunmaqdadır. Знаю, Саныч, даже как сегодня мои сейчас продержатся или нет, потому что там сейчас их начнут градами равнять. Я останусь я вообще без разведбата и без роты спецназа. Понимаешь, это вообще... Так... И делать нечего, блядь. И сейчас грады-то ладно. Если сушки нанесут это удар с утра, я если успею вот утром получить бук и отправить туда, это будет хорошо. Если не успею, значит, считай, что жопа. Сепаратчыларын мәксәде сәнішін тәйәрәсінә hüzum etmək deyildi. Onlar VUK'dan Ukraynanın hərbi təyyarələrinə qarşı istifadə etmək istəyirlər. Bəs necə oldu ki, onlar sərnişin təyyarəsini buldular? Apardığım araşdırma nəticəsində müəyyən etdim ki, VUK raket kompleksi 4 maşından ibarətdir. Bunlar komanda mərkəzi, hədəfi müəyyən edən stansiya, raketi döyüşə hazır vəziyyətə gətirən qurğu və raketi hədəfə doğru istiqamətləndirən atəş mərkəzidir. Separatçılara dəstək verən Rus generalları bacardıqca nəzərə çarptırmadan raketləri Ukrayna ərazisinə daxil etmək istəyirlər. Buna görə də onlar raketin yalnız bir hissəsini raketi hədəfə doğru istiqamətləndirən atəş mərkəzini Ukraynaya göndəriblər. Raket özü avtonom qaydada hədəfi müəyyən edib atəş aça bilsə də, digər üç qurğusuz onun dəqiqlik, hədəfi müəyyən etmə qabiliyyəti azalır. Buna baxmayaraq, separatçılar raketdən istifadə etmək qərarına gəlirlər və sərfən sərnişin təyyarəsinə vururlar. Nəticədə 298 nəfər həyatını itirir. Onlardan 80 nəfəri uşaq idi. Separatçıların Rus kuratorları ilə telefon danışıqları mətbuata sızdıqdan sonra diqqət çəkən əsas məqam Xmura ləqəbli şəxs olur. Xmura bu raketi barədə separatçılara əsas göstərişləri verən şəxs idi. Rusiya Novaya Qazeta nəşri fonoskopik ekspertiza apararaq müəyyən edir ki, Xmura ləqəbli şəxs Rusiyanın xüsusi xidmət orqanlarının generalı Sergey Nikolayeviç Dubinskidir. Onunla telefonda danışan separatçılar Dubinskiyə müxtəlif zamanlarda, müxtəlif formalarda müraciət edirdilər. Dubinskiyə Xmura ilə yanaşı Nikolayeviç deyə də müraciət edilirdi. Belə telefon danışıqlarının birində separatçı Dubinskiyə Nikolayeviç deyə müraciət edərək ondan VUK raket kompleksini hara aparmalı olduqlarını soruşur. Да, слушай, блядь. Алло, Николаевич. Да. А куда нам эту красавицу грузить, Николаевич? Которую? Эту? Да, да, что я привез, я уже в Донецке. Эту, да, я о чем я думаю, да? М, которая? Да, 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 да. Ой, БМ. Да, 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 я понял. Так, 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 она на этом, на тягаче? А да, она на этом, ее просто надо будет это выгрузить, чтобы спрятать. Она с экипажем? Да, с экипажем. Не надо ее никуда прятать, она сейчас уйдет туда. Ты понял, кто? Я понял, но им надо хотя бы времени, чтобы они ее обсмотрели. Донецк сепаратчыларының лидері Гыркин ve Крым сепаратчыларының лидері Аксенов арасында gedən телефон danışığı мәтбуата сыздықтан sonra мәлум olub ki, Гыркин Украинаның hərbi авиясиясы qarşısında güçsüz olduqlarını etiraf edib. O, Ukraynanın hərbi aviasiyasının qarşısı alınmasa, əllərində olan şəhərləri itirəcəklərini deyir və bunun üçün Rusiyadan kömək istəyir. Aksyonov isə öz növbəsində 40-nə bildirir ki, məsələ artıq lazım olan yerə çatdırılıb və tezliklə kömək olunacaq. Если в ближайшее время не будет масштабной помощи, то задавят. Больше ничего. Помощь нужна действительно масштабная, уже не хватает того, вот это давать сейчас по чайной ложке, как сейчас, это роли уже не сыграет, соотношение сил слишком большое со стороны противника. Просто это я здесь вкопался, рылся, еще могу некоторое время держаться, а если они такими же темпами начнут наступление на другие города, то с не готовыми, не обстрелянными людьми они их очень быстро раскатают, ну а потом раскатают и меня, естественно. Вот. Если не будет решен вопрос с российской помощью, с воздушным прикрытием, хотя бы чтобы с поддержкой артиллерии, то не удержать нам. А все получили картину? То есть мы сегодня, вот буквально надо будет вот через этот же канал, что ты 22-22-30, чтобы мы с тобой по этому же каналу пообщались, я тебе уже прямо проинформирую, и уже лицо, и единый координационный центр по этой ситуации уже есть. То есть кто координирует эту картину? Не хочу по телефону в этой открытой фамилии. Я понял, понимаю, да. Хорошо, я буду на связи в это время. Ну, в общем, ты понимаешь ситуацию, что здесь... Понимаю, Игорь, ситуацию. Послушай, я ее во вторник так и обрисовал, что если мы не предпримем определенные вещи, я был
ну, там, где надо быть, то есть там, да, там, как бы, по ходу ситуации. И обрисовал картину, что если мы не предпримем конкретные ситуации, вот такие-то, такие-то, то как бы мы потеряем там вот эти все рынки сбыта. Сарнишин теоресы врулуктан сонра Русия иддия эдир, че теорены Украина силахлы гювелары врубла. Онлар конкрет олара теорены Украина'нын Зарошинская кендинден врулдуғыны иддия эдирлер. Украина тарафы ise Teherani vurmadığını bildirerek əlavə edir ki, Zaroşinskaya kəndi onların deyil, separatçıların nəzarəti altındadır. Ukrayna tərəfinin bu açıqlamasından sonra separatçıların kuratorları separatçılarla əlaqə saxlayaraq Zaroşinskaya kəndinin kimin nəzarəti altında olduğunu soruşurlar. Separatçılar Zaroşinskaya kəndinə onların nəzarət etdiyini bildirirlər. Bu məsnurna tvoya. Помни, пожалуйста, июль месяц. Битие Боинга, помнишь? Да-да. Сейчас появляется информация, что выстрел был произведен из ПВОшной системы населенного пункта Рощина, Зарощина, где-то рядом находится Шахтерска. Данная территория была под ними или под нами? Зарощинская. А, Зарощинская? Да. Зарощинская, это вот, это ж наша была территория. Не, это наша была территория. Точно наша? Точно наша была территория, там, если укропы заходили, то там плотно никогда не стали. Зарощинская, это тут вот, прямо рядом с нами, вот от того места, где я сижу, это тут 3 километра. Ну, в том-то это меня это и удивило. Ну, от центра. Нет, я тебе даю 100%, что его сбили не оттуда, потому что, когда его сбили, мы присутствовали на месте. Это не правда. Это я помню, Леша, это я помню. Там же, если бы этот залп был, бы его все бы услышали, правильно? Да, конечно, это 100% не проблема. Хорошо. Даже с той стороны, где он падал, где он пролетал, это не оттуда вас стреляли, это ложь. Хорошо, спасибо. Tutarlı faktlara bakmayarak, Rusya Boeing'in vurulmasını öz üzerinden atmağa devam edir. Ruslar bununla yanaşı öz versiyalarını, daha doğrusu dezinformasiyalarını yayıp, onu dünya istimaliyetine hakikat kimi qələmə vermek istəyirlər. Putin iktidarına yaxın olan media qurumları təyyarənin Ukraynaya aid olan Su-25 təyyarəsindən vurulduğunu bildirirlər. Digər dezinformasiya isə təyyarəyə Ukraynaya aid olan iki qırıcı tərəfindən hücum olması ilə bağlı xəbərdir. Putin mediası bu xəbəri Kiyev şəhərinin Borispol hava limanının dispetsiyasına istinadən yayıb. Media iddia edir ki, Kiyev hava limanının Jose Carlos Barrio Sanchez adlı İspan dispetsiyeri Kiyev'den apardığı müşahidə nəticəsində Boeing'in yanında iki Ukrayna qırıcısı uçduğunu görüb. Daha sonra bu qırıcılar təyyarəni vurub. Bu haqda Jose Carlos hətta tweet belə atıb. Jose Carlos Barrio Sanchez adlı Twitter istifadəçisini tezliklə aşkara çıxaran araşdırmacı jurnalistlər və hüquq mühafizə orqanları müəyyən edib ki, Jose Carlos fırıldaqçılığa görə axtarışda olan şəxsdir və o Boeing barədə tweeti Rusiyanın RT kanalından pul alaraq paylaşır. Xeyr, bu təyyarə separatçıların 7 il öncə Ukrayna səmasında vurduğu Boeing 777 təyyarəsi deyil. Amma hadisələr belə cəryan edəcəksə, Ukrayna səmasında daha çox təyyarələrin vurulması xəbərini eşidə bilərik. Hal-hazırda biz 2021-ci ilin son günlərini yaşamaqdayıq. Ukrayna-Rusiya sərhədində heç vaxt olmamış qədər gərginlik yaşanmaqdadır. Belə ki, Rusiya prezidenti Vladimir Putin artıq Ukraynaya separatçılar vasitəsilə deyil, birbaşa özü təzyiq etməyə başlayıb. Belə ki, Ukrayna-Rusiya sərhədinə hal-hazırda 120 min Rus əskəri və çoxlu sayda hərbi texnika yığılıbdır. 7 il əvvəl olduğu kimi, hal-hazırda da Ukraynanın NATO-ya üzv olması barədə ciddi müzakirələr getməkdədir. Məhz Putini də narahat edən budur. Putin 7 il əvvəl Ukraynaya separatçılar vasitəsilə təsir etməyə, müdaxilə etməyə çalışırdısa, İndi artıq o açıq oynamağa başlayır və birbaşa Rus ordusunu Ukrayna sərhədinə yığaraq Ukraynanın suverenliyini təhdid edir.